Salam değerli müştərilər, hər vaxtınız xeyir olsun. Yeni bir ATV çəkib sizə təqdim edirik. Mas hazırda 569 nömrəli marşrut yolunun üstündə. Deməli, kürsülü çotaqlı evdir. Maşın girən həyəti var və balaca oturub durmağa yeri qalır. Qiymət münasib qiymətdir, sənəd kopçadır. Baxın, tam yaşayış olan ərazidir. Girişdən solda yerləşir mətbəxi. Burada mətbəxidir. Daha sonra birinci yataq otağı. Burada yerləşir birinci yataq otağı. Hamam tualet. Burada ikinci yataq otağı yerləşir. Buradan da keçirik qonaq otağına. Burada da qonaq otağı yerləşir. Qiymət 42 min manatdır. Ətraflı məlumat əldə etmək istəsəniz YouTube kanalımıza abunə ola bilərsiniz. Bugünə bu qədər. Təşəkkür edirik. Sağ olun.